Bir çox musiqi janrları var. Pop, rap, caz vesaire. Amma həmin dövrlərdə bir bəstəkar var idi ki, məhz meyvə tərəvəzlər haqqında kifayət qədər mahnılar bəstələyirdi. Həmin bəstəkara bu istedadına görə tərəvəz bəstəkarı da deyirdilər. Domates, biber, patlıcan, nanə, limon kabuğu vs. Söhbət Tosun Yusif Mehmet'dən gelir. Əslində, hər birimiz bu adla yox, Barış Manço adıyla tanıyırıq həmin insanı. Domates, biber, patlıcan. Domates, biber, patlıcan. Bir anda bütün dünya... Bəstəkar, aktyor, prodüser və bir çox istedadı əlində cəmləşdirən insan. Görəsən, qarpız haqqında nə vaxt zamanı bəstələnəcək, ya yox? Qarpız kəstim, ya yox? Sana deli gibi aşık olduğumu söyleyebilseydim. Göz göze geldiğimiz o anda, sanki dilim tutuldu bir anda, konuşamadım karşında. Oysa bütün cesaretimi toplayıp sana gelmiştim. Senin için çarpan şu kalbi gör istemiştim. Tam elini tutmak üzereyken, aşkımı itiraf edecekken, sokaktan gelen o sesle yıkıldı dünya.